Rusiyada restoranın altından insan sümükləri tapılıb. Müəmmalı hadisə barədə bir qədər sonra daha ətraflı məlumat verəcəyik. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Studiyada sizinlə mənəm Günay Abdullayeva. Gəlin öncə anonslarımız olacaq, birlikdə izləyək. Ədliyyə işçiləri təltif edildi. Prezident İlham Əliyevdən mühüm sərəncam. Xalqımız Fransanın nüvə sınaqlarından əziyyət çəkir. Polineziyanın BMT-dəki nümayəndəsi dəhşətli faktları açıqladı. Restoranın altından ondan çox adamın sümükləri tapıldı. Moskvada müəmmalı hadisə. İndi isə daha ətraflı. Ədliyyə Nazirliyinin əməkdaşlarına ali xüsusi rütbələr verilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sənədə əsasən Ədliyyə Nazirinin müavini, Penitensiyar Xidmətin rəisi Mirsali Seyidova da xüsusi rütbə verilib. Prezident İlham Əliyev ədliyyə orqanları işçilərinin təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən ədliyyə orqanlarında səmərəli fəaliyyətinə görə 11 nəfər: Abbasova Könül Əli Səfər qızı, Abbasov Nazim İsa oğlu, Abuşov Vüqar İdris oğlu, Ağayev Rüfət Salman oğlu, Eyvazov Xəyal Aslan oğlu, Həsənli Rəşad İsmail oğlu, Həsənov Zaur Rauf oğlu, Hüseynov Rəşad Tofiq oğlu, Qəhrəmanov Vüqar İmanbalı oğlu, Mehraliyev Azər Umutvar oğlu, Sabitova Aynur Zakir qızı dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif ediliblər. Prezident İlham Əliyev Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin əməkdaşlarına ali xüsusi rütbələrin verilməsi haqqında sərəncamla imzalayıb. Sərəncamla Ədliyyə Nazirinin müavini, Penitensiyar Xidmətin rəisi Mirsalih Miradiloğlu Seyidova Ədliyyə General-mayoru, Ədliyyə Nazirliyinin strateji planlaşdırma və monitoring baş idarəsinin rəisi Cavid Ənvəroğlu Hüseynova 3-cü dərəcəli dövlət ədliyyə müşaviri ali xüsusi rütbəsi verilib. Bakıda dekolonizasiya, qadınların gücləndirilməsi və inkişafı mövzusunda tədbir keçirilib. Konfrans Qoşulmama Hərəkatının Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə baş tutub. Prezident İlham Əliyev konfransın iştirakçılarına müraciət ünvanlayıb. Dövlət başçısı müraciətində Fransanın hələ də kolonializm siyasətini davam etdirdiyinə diqqət çəkib. Qoşulmama Hərəkatının sədri kimi Azərbaycan Respublikası hər zaman bəşəriyyət üçün aktual olan məsələlərə xüsusi diqqət ayırmış, xalqların üzləşdiyi ədalətsizliklərin aradan qaldırılması istiqamətində səmərəli iş aparmışdı. Bu xüsusda qadın və kolonializm mövzularının bir araya gətirilməsi, dekolonizasiya prosesində qadınların rolunun gücləndirilməsi zamanın tələbidir. 21-ci əsrdə qadınların təəssüf ki, hələ də koloniyalarda köləliyə və istismara məruz qalması fundamental insan hüquqlarından məhrum olması deməkdir. Azərbaycan kolonializmin hələ də davam etməsindən, xüsusilə koloniyalarda qadın və uşaqların hüquqlarının kobud şəkildə pozulmasından olduqca narahatdır. Hazırda 13 dənizaşırı ərazini müstəmləkəsi kimi idarə edən, həmçinin dünyanın müxtəlif qitələrində yerləşən keçmiş müstəmləkələrinin daxili işlərinə qarışan Fransa, beynəlxalq təşkilatların və müstəqillik uğrunda mübarizə aparan xalqların uzun illərdir tələblərinə baxmayaraq neokolonializm siyasətini davam etdirir. Bəşəriyyətin kolonializm tarixinin qanlı cinayətlərinin çoxu məhz Fransa tərəfindən törədilmişdir. Afrika, Cənub-Şərqi Asiya, Sakit Okyan, Atlantik və Hind Okyanı regionunda, Latin Amerikasında onlarla ölkəni işğal edən, sərvətlərini talan edən, xalqlarını uzun illər əsarətdə saxlayan Fransa həmin ərazilərdə hərbi və bəşəriyyət əleyhinə çoxsaylı cinayətlər törətmişdi. Fransız silahlı qüvvələri etnik və dini mənsubiyyətinə görə yüz minlərlə dinç sakini soyqırıma məruz qoymuşdu. Beynəlxalq konfransda çıxış edən Polineziyanın BMT-dəki nümayəndəsi də Fransanın həyata keçirdiyi dəhşətli cinayətlərdən söz açıb. Bir sıra dəhşətli faktları açıqlayan Carlyle Corbyn xalqının Fransanın nüvə sınaqlarından əziyyət çəkdiyini də dilə gətirib. Mən öz qeydlərimi Naunuya qeyd edəcəm və yaxud da Fransız Polineziyası deyirik buna və o uzun illərdir ki, kolonializmdən canını qurtarmaq üçün mübarizə aparır. Bu, bütün dünyada hələ bitməmiş bir mübarizədir. Hal-hazırda yeni və daha strateji bir mərhələyə keçmişdir bu mübarizə. Bir qədər tarixdən məlumat vermək istəyirəm. Polineziya
Asya Sakit Okyan insanları tərəfindən məskunlaşmışdır. 18-ci əsrə qədər konkiskadorlar bu əraziyə gəlmiş, səlahiyyət uğrunda mübarizə aparmışdır. Ona Polineziya yerli əhalisi mübarizə göstərmişdir. 19-cu əsrdə isə Fransa Polineziyanı işğal edərək 1844-46-cı illərdə müharibə aparmış və müharibə nəticəsində 1800-cü illərdə ərazi Fransaya birləşdirilmişdir. Burada Fransa qanunvericiliyi və normaları tətbiq edilməyə başlamışdır. Bu ərazi avtomatik olaraq Fransa aneksiya olunmuşdur və bugünə qədər ərazilərin müstəmləkə idarəçiliyi siyasi dəyişikliklər etmək cəhdlərinin qarşısına alınmışdır. BMT yaradıldıqdan sonra 1945-ci ildə müstəmləkə statusu verilmişdir 1946-cı ildə Fransa Polineziyasını və digər ölkələrini idarə etdiyi ərazilər siyahısına daxil etmişdir. Amma Fransa bu əraziləri BMT siyahısından çıxartmışdır bir il sonra tək tərəfli şəkildə 60-cı ildə dekolonizasiya deklarasiyası qəbul olunmuşdur. Özünü idarə etmək hüququ verilmişdir. Amma bu Mauniyə şamil olunmamışdır. Çünki onlar siyahıdan 46-cı ildə çıxarılmışdır. BMT qətnaməsi olmadan tək tərəfli şəkildə Fransa tərəfindən çıxarılmışdır. BMT-nin nəzarəti olmadan Fransa nüvə silahlarını Mauniyədə sınaqdan keçirmişdir 30 il ərzində, 66-cı ilə 96-cı illər ərzində. Bunun da insanların səhiyyəsinə və ətraf mühitə çox böyük mənfi nəticələri olmuşdur və bu nəticələr bu gün də qalmaqdadır və nəsildən nəsilə keçirilir. Bugün paytaxtda həmçinin Heydər Əliyev və parlamentarizm mövzusunda konfrans baş tutub. Tədbirdə çıxış edən Türk və onun baş katibi ümumilli liderin həyata keçirdiyi uğurlu siyasətdən söz açıb. O, ulu öndərin Türk dünyasının birliyi fikrini daim diqqət mərkəzində saxladığını açıqlayıb. Xalqına möhkəm bağlı lider Heydər Əliyevin siyasi müdrikliyi və mütərəqqi ideyaları dövlətin gələcək hər tərəfli inkişafı üçün etibarlı önövrəyə çevrilmişdir. Heydər Əliyevin halkın milli kimliyi, tarihi keçmişi və ana dilinə verdiyi önəm onun Türk dünyasının birliyi istiqamətində yorulmaz fəaliyyəti ilə səsləşir. Heydər Əliyev siyasi kursunun öncü istiqamətlərindən biri Türk dövlətləri arasında birlik, həmrəylik və əməkdaşlığın inkişafı ilə bağlı olmuşdur. Böyük öndər Türk dünyasının birliği fikrini daim dikkat merkezinde saklamış ve Türk halklarının yakınlaşmasının vacipliğini vurgulamıştır. Onun ardıcıl ve meksed yönlü faaliyetinin uğurlu neticeleri bu istikamette devamlı adımların atılmasına mühim töhfe vermiştir. Ortak tarih, medeniyet, dil, adet, enene ve değerlerle sıf bağlı kardeş Türk devletleriyle alakaların güçlendirilmesi ve inkişafı Heydər Əliyev rehberliğinde müstakil Azerbaycan'ın prioritetlerinden birine çevrilmiş ve hazırki Türk devletleri liderlerinin iradesi ve ketiyetiyle bu alakalar ve emektaşlık daha da möhkemlenir. Türk dünyasında her sahede müspet dinamik ile ve her geçen il daha faal inkişaf eden emektaşlık günümüzde ulu önderin uzak gören ideyalarının aydın tecessümüdür. Heydər Əliyevin Türk dünyasının birlik, beraberlik ve hemreliği namına gösterdiği seyler ve teşebbüsler, Türk dünyasının beynəlxalq alemde de nüfuzunun ve tesirinin artmasında esaslı rol oynamıştır. Çıxış edən Millət Vəkili Hikmət Məmmədovsa Qarabağda keçirilən antiterror tədbirlərindən sonra Türkpanın ilk iclasının baş tutduğunu bildirib. Deputat təşkilatın xüsusi sesiyasının ulu öndərə həsr olunmasını xoş hadisə kimi qiymətləndirib. 19-20 sentyabr Azərbaycanın Qarabağda keçirdiyi sonuncu antiterror tədbirlərindən sonra Türkpanın ilk iclasını keçiririk. Bu həm Azərbaycan
tarixi üçün, Azərbaycan xalqı üçün əlamətdar bir hadisədir. Həm də Türkbaya üzv olan Böyük Türk dünyası üçün əlamətdar bir hadisədir. Çünki Türk dünyasının bir hissəsi olan Azərbaycanı bu əməliyyat sülhə daha çox yaxınlaşdırıbdır. Əlbəttə ki, tariximizin bugün bu şəkildə milli qürurla təntənə etməsində Ulu Öndər Heydər Əliyevin çox böyük xidmətləri var. Heydər Əliyev erası Azərbaycan dövləsi tarixinin xüsusi bir mərhələsini təşkil edir. Bu inkişaf mərhələsidir. Türk dövlətləri arasında inteqrasiya mərhələsidir. Və nəhayət, bugünkü tarixi zəfərimizə gələn yolun başlanğıcıdır. Türk dünyasının digər dövlətləri üçün də bir ilham qaynağına çevrilən bu tarixi zəfərimizin əsasları da məsul Öndər Heydər Əliyev tərəfindən qoyulubdur. Ona görə də çox xoşdur ki, bugün Türkba məhz Ulu Öndərin anadan olmasının 100 illiyi ilə bağlı Azərbaycan Prezidentinin Heydər Əliyev elan etdiyi 2023-cü ildə özünün xüsusi sessiyasını bu böyük dövlət xadiminin fəaliyyətinə həsr edibdir. Bəli, davam edirik. Onsuz da geosiyasi vəziyyətin gərgin olduğu Ermənistanda hökumət bu dəfə xalqın hüquqlarını heçə saymağa başlayıb. Belə ki, hakimiyyət WhatsApp tətbiqinə tam giriş əldə edib. Bununla da ölkədə bütün yazışmalar dövlət qurumlarının əlinə keçib. Ermənistan hakimiyyəti WhatsApp tətbiqinə tam giriş əldə edib. İndi bu proqramdakı bütün telefon danışıqları və mesajlar dövlət qurumlarının ixtiyarındadır. Bu barədə erməni mediası məlumat yayıb. Qeyd olunur ki, Ermənistan hakimiyyəti telefon danışıqlarının dinlənməsi və bu istiqamətdə yeni texnoloji imkanlardan yararlanmaq üçün xəfiyyə proqramlar tətbiqlərini daim təkmilləşdirir. Nəşrin məlumatına görə əhalinin əksəriyyəti güdülmədən xəbərdardır. Ona görə də insanlar sadə ünsiyyət vasitələrindən imtina edərək daha çox təhlükəsiz hesab etdikləri Telegram, Viber, Signal kimi proqramlara meyl edirlər, deyə nəşr sonda qeyd edib. Qaradəniz minalardan təmizlənə bilər. Bunun üçün Türkiyə, Rumıniya və Bolqarıstan birgə bölgə yaratmağa hazırlaşır. Hətta sözü gedən ölkələri müdafiə nazirlərinin müavinləri bu məqsədlə noyabrın 22-sində Ankarada bir araya gələcəklər. Türkiyə, Rumıniya və Bolqarıstan Qaradənizi minalardan təmizləmək üçün birgə bölmə yaratmağa hazırlaşır. Bu barədə Bloomberg nəşri məlumat yayıb. Bildirilib ki, sözə gedən ölkələrin müdafiə nazirlərinin müavinləri bu məqsədlə noyabrın 22-sində Ankarada görüşəcəklər. Layihə təsdiq olunarsa, bölmə bir aydan gec olmayaraq işə başlayacaq. Məlumat üçün bildirək ki, bu alyansa üzv ölkələrin Rusiya-Ukrayna müharibəsi başlayandan bəri ilk birgə fəaliyyəti olacaq. Nəşrin iddiasına görə, sadalanan ölkələr xaricində heç bir NATO ölkəsi suların minalardan təmizlənməsi prosesində iştirak etməyə maraqlı deyil. Xatırladaq ki, 2023-cü ilin iyununda Ukraynanın Novakakovka bəndinin partladılmasından sonra Qaradəniz təhlükəli vəziyyətə düşüb. Bu hadisə suyun həddindən artıq çirklənməsi və heyvanların kütləvi şəkildə tələf olunması ilə nəticələnib. Ukrayna prezidenti Volodymyr Zelenski Birləşmiş Krallığın Zesan nəşrinə müsahibə verib. Dövlət başçısı müsahibə zamanı ona edilən sui-qəstlərdən danışıb. Zelenski 5-6 dəfə onu öldürməyə cəhd edildiyini, lakin bunlardan sağ çıxdığını açıqlayıb. Mən 5-6 sui-qəst cəhdindən sağ çıxmışam. Bu sözləri Ukrayna prezidenti Volodymyr Zelenski Birləşmiş Krallığın Desan nəşrinə müsahibəsində deyib. Birinci sui-qəst cəhdi çox maraqlı idi. İnsanlar arasında panikaya səbəb olmuşdu. Lakin cəhdlərin sayı artdıqdan sonra isə bu hal COVID-19 pandemiyası kimi geniş yayılan bir məsələyə çevrildi, deyə ölkə başçısı əlavə edib. Bundan sonra Zelenski ölkədəki vəziyyətə də diqqət çəkib. Bildirib ki, Amerika Birləşmiş Ştatları və Çin Rusiyanın Ukrayna ərazisindən çıxmasına dair birgə çağırış edənə qədər regionda hücumların nardarası kəsilməyəcək. Ukrayna prezidenti onu da əlavə edib ki, Həmas-İsrail müharibəsi dünyanın diqqətini Ukraynadan yayındırıb. Rusiyanın paytaxtında müəmmalı hadisə baş verib, belə ki, Moskvada restoranın altından insan qalıqları aşkar edilib. Bu barədə Rusiya mətbuatı məlumat yayıb.
Moskvanın mərkəzində restoranın altından ondan çox adamın qalıqları tapılıb. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Bildirilib ki, insan qalıqları əvvəllər Granadovo Sad restoranının yerləşdiyi ərazidə aparılan təmir tikinti prosesi zamanı aşkar edilib. İşçilər sözü gedən ərazidən 10 kəllə, 17 fəqərə, 30 qabırğa, 2 çənə sümüyü və onlarla başqa skelet hissəsi aşkar ediblər. Qalıqların kimi aid olduğu hələ ki məlum deyil. Qeyd olunub ki, həmin yerdə restoran 2012-ci ildə inşa olunub. Ondan əvvəl isə ərazi dayanacaq və sənaye zonası olub. Ekspertlərin ilkin rəylərinə görə, qalıqları tapılan insanların ölüm müddəti 20-30 il olub. Faktla bağlı araşdırmalara başlanılıb. Və sonda, Oğuzun Yemişənli kənd sakinləri uzun müddətdir ki, yollarının yararsız olmasından əziyyət çəkir. Onların sözlərinə görə, bir az yağış yağan kimi kəndə gediş-gəliş mümkünsüz olur. Yaşadıqları problemlə bağlı dəfələrlə aidiyyatı qurumlara etdikləri müraciət isə hələ də cavabsız qalıb. Nə məktəbə uşaqlar gedə bilir o yolla, nə gələ bilir. Nə maşınlar işləyir, ona görə də xahiş edirik, bizə bir köməklik göstərəsiniz. Uşaqlarım hamısı çöldədir. Kənddə bura nə işi var ki? Bura şərət ömrünüzü nəyə varar? Maşın da adi bir zabıdan yola çıxmağa zulümdən çıxırıq. Avtobus şofunu bir tərk edirik burada maşrutdan. Deyir, qardaş, mən sərpələmir ora. 2 kilometr yoldur. Hələ 3 aydır yağış yağmır. Bir dəfə yağış yağandan sonra bu yolu heç maşınla belə keçmir. Maşınlarımız həftədə bir dəfə dağılır. Usta yanına getməkdən daha bura kasıb imkan sağ edərik. Ən azından ara yolları kredir vursunlar, qum yolu töksünlər, məktəbin qabağını heç olmasa asfalt eləsinlər. Uşağım məktəbə aparmaq üçün buradan mən necə aparım? Bu yağış yağanda, qar yağanda bu uşaq hara getməlidir? Biz yaşlı adamlar gedib gələ bilmirik. Neçə dəfələrlə şikayətlər olub, məlumatlar verilib, xahişlər olunub, cəmaat ərizə yazıb. Heç kim baxmır. Bu yollar çay qumu olduğuna görə payız aylarında yağışlar yağan kimi və yollarda su durur və nəticədə çalılar əmələ gəlir. Növbəti aylarda həmin yolların təmir olunması nəzərdə tutulubdur. Bu yol Mollalı, Dəymədərək, Yemişənli, Qarabaldır, Calud, Malıq avtomobil yolu layihəsidir. 32 kilometrdir bu avtomobil yollarının ümumi uzunluğu və 6 yaşayış məntəqəsinə əhatə edir. Həmin yolların yenidən qurulması qeyd etdiyim kimi dövlət proqramı çərçivəsində nəzərdə tutulur və bu proqram çərçivəsində maliyyə vəsaitinin ayrılması gözlənir. Maliyyə vəsaiti ayrılan kimi agentlik tərəfindən həmin yolların əsas şəkildə yenidən qurulması icra olunacaq. Belə hörmətli tamaşaçılar, bugünlük məndən bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, salamat qalın, qismət olsa görüşərik.